Salam, hər vaxtınız xeyir. Mən bu gün sizinlə namazor qiymətləndirmədən, hissəsumma qiymətləndirmə nömrə 3-ün B variantını izah edəcəyəm. Deməli, birinci tapşırıqda ifadənin qiymətini taplayın. Bunun üçün mən 18-i də, 32-ni də 27-ni də sadə vuruqlara ayırmalıyam. 18-in sadə vuruqları, deməli 3 vur, * 3 * 2-dir. Yəni 3-ün kvadratı * 2. Üstündə də burada var, deməli 8. 32 2-nin üstü 5-dir vurulsun 27 3-ün kubudur üstündə də 4 var. İndi mötərzələri açım. Deməli 3 üstü 16 vurulsun 2 üstü 8 2 üstü 5 vurulsun 3 üstü 12. Bərabər. 3 üstü 16 yəni 3 üstü 12 ixtisar gedir, qalır 3 üstü 4 vurulsun Bunlar da ixtisar gedir. Qalır 2 üstü 3 = 3 üstü 4 elisə 81 vurulsun 8. Budu elisə 8 64. 648 648 isə B variantına uyğun gəlir. İkincisi. Yenə də eyni prinsipə əsaslanaraq bunları mən vuruqlarına ayırsam. 40-ı vuruqlarına ayırsam olar 2 üstü 3, yəni 8 * 5. 63 də olur. 3 üstü 2, yəni 9 * 7. Mütərzəyə alıram üstündə 7 vurulsun 7 qalır, 8-i göstərirəm. 2 üstü 3 kimi, üstündə yenə 7 vurulsun. 1.8-i də göstərirəm, 10.18 kimi. 10.18 olur. 2 vurulsun 5, 18 də olur. 3 üstü 2 vurulsun 2, yəni 9 vurulsun 2. Və bunların da hamısının üstündə var 5. Bərabərdir. İndi mötərizələri açıram. 2 üstü 7 dəfə 3-ü edir 21 vurulsun 5 üssü 7 məxrəcdə 3 üssü 14 vurulsun 7 üssü 7 vurulsun. İkinci mötərizəni açsam 7 üssü 7, yəni bu 7 həm surətə, məxrəcə aiddir. 2 üssü 7 dəfə 3 21 vurulsun. 3 üssü 2 üstündə də 5 var. 3 üssü 10 vurulsun 2 üssü 5. Məxrəcdə yenə 2 üssü 5 vurulsun 5 üssü 5. Bərabərdir. İndi bunların hamısını yazandan sonra ixtisar edirəm. 2 üstü 21 ilə 2 üstü 21 bir-başa gedir. 7 üstü 7 ilə də 7 üstü 7 gedir burada. Qalır nə? Deməli baxın, 5 üstü 7 ilə 5 üstü 2 ixtisar gedir. Qalır 5 üstü 2. 5 üstü 7-nin 5 üstü 5 ixtisar gedir. Qalır 5 üstü 2. Sonra burada qaldı 3 üstü 14 ilə də e 10-la 3 üstü 14 ixtisar gedir. Məxrəcdə də qalır 3 üstü 4. Sonra burada da 2 üstü 5 ile de 2 üstü 5 ixtisac edir. Yalnız kalanlar oldu. Bunlar, bunlar da olur 25 bölünsün. 3 üstü 4 delir 81. 81 de 25 olur A variant. Böyle. İkincisi. Üçüncü çalışmışa bakarak. ifadəsinin qiyməti hansı rəqəmlə qurtarır? Deməli, hansı rəqəmlə qurtarırsa, bizə əvvəlləri yox, axırı məlumdur. Burada 4 dənə 3 var. Deməli, axırıncıları yazıram. 3 vurulsun, 3 vurulsun, 3 vurulsun, 3. Yəni axırıncı üçü yazıram. Burada da 4 dənə 4 var. 4 vurulsun, 4 vurulsun, 4 vurulsun, 4. Üstəgəl 16 üstü 4düsə, yəni 6-nı 4 dəfə sözünə vuracağam, yəni axırıncıları bərabərdir. 3 üçə vuranda 9, 9la 9a vuranda 81, deməli əvvəlində nə istəyir olsun, axırda 1dir. Bizə axırıncı rəqəmi bu maraqlıdır. Sonram keçirəm buna. 4 4ə vuranda 16, 4 4ə vuranda yenə 16. 6 də 6ya vuranda 36 üstə gəl 3 nöqtə axırıncı rəqəmi 6. Altılar da neçə dəfə öz-özünə vursan yenə də 6 eləyir. 6 ilə 6nı toplayanda 12, üstünə də 1 gələndə 13. Deməli cavab olur 3 nöqtə axırda da 3. Deməli axırıncı rəqəmi 3nı qutarır bu ədədin 4 D. 4 deməli 4-cü tapşırıq. Burada bölünən, bölən, qismət. Böl, böləni tapmaq üçün, yəni 2x - 3-ü tapmaq üçün 700-ü 11-i, 13-ü bölməliyəm 711-ə. Bu zaman da 7-ni yazıb üstlərə çıxıram. 13-dən 11 çıxanda qalır 2. 7-nin kvadratı dəyilər 49. Tənliyi həll eləsəm 2x = 49 + 3, o da bərabərdir 52. 2. Burdan da x də bərabərdir 26, yəni 52-ni 2-yə bölürəm. X də bərabərdir 26, uyğun gəlir C variantına. 5-ci testdə ifadəni sadələşdirin deyir. İfadəni sadələşdirmək üçün əvvəlcə mötərizələri açmaq lazımdır, 5-ci. Bu kub hamsına aiddir. Deməli 4-ü göstərirəm 2-nin kvadratı, 2-nin kvadratının üstünə də 3 olanda olur 2 üstü 6. a üstü 3-nü 3-ü bir-birinə vururam 9, b üstü 2-ni 3-ə vururam 6 bur olsun. Bu 1/2 üs 4düsə deməli 1/2 üs 4 a üs 8 b üs 4 dəfədə 5in 20 bərabərdir. 2 üs 4 ilə 2 üs 6 ixtisar gedir, qalır 2 üs 2. a üs 9 ilə a üs 8 eləyir, a üsü 17, b üsü 6 bu da 20 26. Cavab tələyir 4 a üsü 17 b üsü 26. 4 a üsü 17 b üsü 26 a variantı. 4-cü 5-ci testimiz idi bu. 5. İndi 6-ya baxın. Bir hərfinin dərəcəsi 26 olarsa x-i tapın. Dərəcəni tapmaq üçün deməli dəyişənlərin dərəcələrini toplamaq lazımdır. 4^4x + 3^7 = olmalıdı 26-ya. Burdan 4x = 26 - bu 4 ilə 3 + 7, bu da 7. 14 26-dan 4 çıxanda qalır 12. x də bərabərdir 3. X-i soruşuru ilə bizdən. 3 B variant. 7-ci testə baxaq. 7-ci test də yenə də bayaqki 5-ci test kimidir. Burada bir hədlərin bir hədlisinin qüvvəti onun əmsalından neçə dəfə böyük. Deməli əvvəlcə mütləq sadələşdirmək lazımdır ki, sonra həm qüvvətini, həm də əmsalını tapıb Neçə dəfə böyük olduğunu təyin edirik. Deməli 9-u yazıram. 9. Birinci ədədləri yazacağam. 9da 8-in kvadratıdursa bu, deməli mənfi kvadratı müsbət eləyir. Ona görə də kvadratı üç səltib yazıram da. 81də 64. Sonra 1.5də kubu da bir dəyən göstərim. Baxın. 1.15 = 10.15-ə. 10.15-də 5 ixtisar gedir, qalır 2/3. Deməli 2/3-ün kubu olmalıdı bu. 2/3-ün kubu da o deyən sözdür. 2-nin kubu eləyir 8, 3-ün də kubu eləyir 27. Deməli ədədləri yazdım, indi də dəyişənlərə keçirəm. a üssü 14-ün kvadratıdsə a üssü 28 b üssü 4-ün kvadratısa b üssü 8 vurulsun a üssü 7 dəfə 3-ün 21 b üssü 9 bərabərdir 8 ilə 64 ixtisar gedir qalır burada 8 bununla da bu gedir qalır 3 3-lə də 9 gedir qalır yenə 3 3-ü də 8-ə vuran deyir 24 a üssü 28 bu da 21 a üssü 49 b üssü 8 ilə də 9-u toplayanda 17. Deməli ifadənin sadələşmiş formasını aldım. İndi burada əmsal 24-dür. Dərəcə dərəcə 49 ilə 17-ni toplayıram. 49 + 17 = 50 60 6-dır. İndi burada da Demə, neçə dəfə böyükdür deyisə 66-nı 24-ə bölməliyəm. 66 bölünsün 24 bərabərdir 66-nı da 24-ə böləndə cavab eləyir 2 tam %75. 2 tam %75 isə D variantındadır. 8-ci testimizə baxaq. 8-ci testdə bu verilir dey, bunu tapın. M-nəni ifadə eləyin. İndi 27-ni yazıram. Mən belə yazıram, ümidli. 27-ni 3-ün kubu kimi, 8-i də bu. A üstü 12-ni burda A üstü 4 olduğuna görə yazıram. A üstü 4-ün kubu vurulsun B kubunun kubu. Bu üstəki kubları hamısını bir dənə mötərizənin qırağın üstünə yazsam, A üstü 4 B kubunun kubu kimi yaza bilərəm. İndi bu da, yəni mötərizənin içidir, baxın, M-dirsə, deməli bu da olur M-in kubu. M-in kubu isə B variantının onunca 9-cu test. Bir hədləsinin qüvvəti ilə əmsalının fərqini tapın. Eyni ilə bayaqçı çalışma kimidir. Yenə də deməli burada mütləq və mütləq sadələşdirmək lazımdır. 9. Deməli bunu çevirirəm, düzgün olmayancəsə 4də 9. Əvvəl ədədləri yazıram, yenə bayaqçı kimi. 3də 2-nin kvadratıdsa, mənfidirsə müsbət eləyirik, 9da 4 vurulsun 9 da 4 vurulsun 3-ün kubudur burada deyir 27. Sonra keçirəm x-lərə. x üstü 6 birinci də olduğu kimi qaldı, ikinci də x-in kvadratıdır, üçüncü də 5 üstündə də 3 var deyə x üstü 15. Bunu ağaşən yazım, sonra çaşırıq. y-nin kvadratını yazıram. y-nin kubunun kvadratı elə y üstü 6. Burada da y üstü 6 2-nin kubu bərabərdir. Burada 9'da 9'da 4 də 9-la 9 da 4-ə ixtisar gedir, qalır 27 x üssü 8 bu da 15 23 y üssü 8 bu da 6 14 İfadəni sadələşdir. Qüvvət ilə əmsalın fərqini tapın deyir. Əmsal 27, qüvvət də toplayıram 37. 37-dən də 27-ni çıxıram, qalır 30. Cavab nədir? 37-də 20 çıxanda 10. 10 da olur C variantı. Demə 9-cu testin cavabı da oldu C variant. 10-cu test. S cəmiyyətdir. Deməli S 0 3000-dir. S 3600-dür. Yəni burada deyir ki, hər ay ilkin qiymətin, hər ay ilkin qiymətindirsə də mən sadə faiz artım düsturunu, sadə faiz artım düsturunu tətbiq eləsəm 3600 bərabərdir 3000 vurulsun 1 üstə 100-də 20 n Deməli, tənliyimiz belədir. İndi burada n-i tapmaq lazımdır. n-i tapmaq üçün hərəkəci iki tərəfdən də 100-ə bölürəm, elə alıram belə 36 = 30 vurulsun. Burada da 20 ilə 100 ixtisar gedirəm, qalır 1/5. Deməli, olur belə 1 ^ 1/5 n. Bunu da mötəxzəcəsinə inərsəm, 36 = 30 ^ bunu da vuranda olur 6n. Və burada da 6n = 6-ya, n də bərabərdir 1-ə. Deməli 1 ildən sonra artaraq həmin məbləğ 3600 oldu. Bir də A variantına uyğun gəlir. 10-cu test idi. 11. Burada da deyir n-i tapın, n-in natural qiymətini tapın. n-i tapmaq üçün 27-ni yazıram belə 3-ün kubu. 729-da 81 vurulsun. Deməli 9-dur. 81-də 4 dənə 3 var, 9-da da 2 dənə. 3 üssü 6-da bu eləyir. Deməli çiçikdir 3 üssü n, o da çiçikdir 3 üssü 6-dan. Yazandan sonra burada baxıram ki, n nəçə ola bilər? Əlbəttə ki 3-dən böyük 6-dan çi n ola bilər. 4, bir dənə də 5. Burada da bərabərdir də var. Bərabərdirsə vardı. Deməli 3 də var. 3, 4, 5. 12, 12-ni də 5-ə vuran da eləyir. 60, 60 isə C variantındadır. 12-ci test. M-in deyir, elə qiymətini tapın ki, bərabərlik doğru olsun. Burda deməli, məçul vurğun tapılma qaydasından istifadə eləyəsiyəm. M-i tapmaq üçün hasili məlum vurğuğa bölməliyəm. Deməli, hasilimiz bizim 512 A^11 B^7-dir. 8a³b-nin kvadratı da məlum vuruğumuzdur. 512-ni indi 8-ə böləm. 51-də 8 olar 6 dəfə 48, 32-də də 8 4 dəfə. a¹¹-ni -də, a³-ə böləndə əsas yazılır, üstlər çıxılır. 11-dən 3 çıxanda qalır. Deməli 8, b-də də, də 7-dən 2 çıxıram 5. 64a⁸b⁵ b, b variantı. 13. Bir hədlisin in qüvvəti 16 olarsa, bir hədlisin qüvvətini tapın. Deməli bu bir hədlinin qüvvəti 16-dırsa, üstləri toplayıb bərabərdən 16 yazmalıyıyam. 3^5 * n^2 = 16. Bu 8, 9, 10, 10^n = 16, n də bərabərdir 6. İndi bunu yazıram. 4^2 + n6 tapmışam da 6^1 bərabərdir. Bu eləyir 8^6-nın üstündə 1 gələndə eləyir. 7 8-lə də 7-ni toplayanda eləyir 15. 15 isə C variantına uyğun gəlir. 13-cü testi bu. Sonra keçirəm. 14-ü. 14 birinci tapşırıqda olduğu kimidir. Deməli necə? tamamilə sadələşdirib ifadənin qiymətini hesablamaq lazımdır. Birincisini yazaq belə. 14-ün birincisi. 5 üstü, deməli 4. Vurulsun 2 üstü 4 vurulsun 9 3-ün kvadratı üstündə də 2 var. 3 üstü 4 də bunu necə yazaram? 12 2-nin kvadratı vurulsun 3-düsə 2-nin kvadratının da kvadratının kökləndəndə olur 2 üstü 4 vurulsun 3-ün kvadratı vurulsun 5 üstü 4. Burada 5 üstü 4 ilə 5 üstü 4, 2 üstü 4 ilə 2 üstü 4 gedir. Bunlar da ixtisar gedir. Qalır 3-ün kvadratı, o da bərabərdir 9. Deməli, birinci ifadənin qiyməti 9-a bərabərdir. B variantı. Digər variantlarda yoxd olmağullar. Deməli, 250 misli 72-ni 9u 250-yə vuranda 70 eləmir. İfadənin qiymətini 125 misli 9u da 125-ə vuranda 36 eləmir. Deməli, birə yalnız B variantı uyğun gəlir. İkinciyə baxaq indi. İkincidə biraz diqqətli olun. Çoxunu mən sözlə deyib daha yazmıram. 2-nin kubudur bu, 8. 2-nin kubusuna da 4 düzsə, 2 üssü 12 vurulsun 27 3-ün kubudur üstünə də 4 var 3 üstü 12 vurulsun 125 5-in kubudur üstünə də 7 var deməli 3ü də 7-yə vuranda 5 üstü 7 dəfə 3-ün 21 4 2-nin kvadratıdır üstünə də 5 var 2 üstü 10 vurulsun 9 3-ün kvadratıdır 3 üstü 10 yenə vurulsun bu da 5-in kubudur üstündə də 8 var deyə yazıram 5 8 dəfə də 3-ün 24 bərabərdir 5 üssü 2 üs 12 ilə 2 üs 10 ixtisar gedir, qalır 2 üs 2 vurulsu. Bunlar da ixtisar gedir, qalır 3 üs 2. Məxrəcdə də olur. Deməli 21 ilə 24 ixtisar gedir, 5 üssü 3 bərabərdir. 4, bu da 9. 9 dəfə 4-ün 36 bölünsün 125. Deməli 125də 36 altıncı cavabı bura tam cavablar olmadı. İndi baxın, 125 misli 36-ya bərabərdir. Həqiqətən də bu 125-ə vuran da ixtisar gedir, 36 qalır. Deməli, E variantı uyğun gəlir. Buna 250 misli, 250-yə də vuran da 125 ilə 200 ixtisar edir. 2 2-nin də 36-ya vuran da 70 eləyir. Bu da isə D variantına uyğun gəldi. Deməli, D ilə E də bunu uyğun gəldi. 3-cü qaldı bir dənə. 3-cüdə 44 4 vurulsun 11dir. 11 üstündə 5dirsə, 4ü də yazıram. 2-nin kvadratı üstündə 5dirsə olar 2 üstü 10 vurulsun 3 üstü 8 11 üstü 4 vurulsun 2 üstü 10 vurulsun bu da 3-ün kvadratıdır üstündə də kub var deyə 3 üstü 6. Bununla bu ixtisar gedir, qalır 11. 2 üstündənlər birbaşa gedir, bununla da bu ixtisar gedir. Qalır deməli 3-ün kvadratı 11 də 9-a vuran deyir 90 9. Vurandı, Cavab eləyir 99 A variantı. Bir dənə burada 125 qaldı. E, heç biri uyğun gəlmədi. Bu da oldu. 14-cü tapşırıq. Qaldı 15-in tapşırığımız. Bir dənə. 15-ci tapşırıqda da Deməli, bir hədlidir bu. Bu bir hədlidir deyil. Bu da bir hədlidir. Sadəcə o standart şəkildə deyil, çünki 2 dənə və var. İndi burdakıları bir-bir uyğunluq yaradaq, elə ki, burada elə birbaşa görürəm ki, 2-yə deməli bir hədlidir, A variantı uyğun gəlir və sam 2-dən qutardıq qaldı 1 ilə 3. 1-ə baxaq indi. Deməli, əmsal 108 dərəcə 7, bu da 11, 18. İndi bizə deyir ki, əmsal dərəcəsindən 6 dəfə böyükdür. Həqiqətən də baxın 108-i 18-ə böləndə 6 eləyir. 6 * 40 = 240, 4 * 4 = 16. Aha, deməli B variantı birə. Sonra bir hədlinin qüvvəti 18-dir, qüvvəti də 18, dəqiqən. Deməli bir də D. B də. Buna uyğun gəldi. Qaldı bir dənə burada. 3-cü də yazsam 4,8 a^3 b^9 c^4 olur. Deməli 4,8 əmsaldır. Bu da elə 7, 9, 10, 6. 16-da dərəcədir. Deməli dərəcəsi, quvvəti 16-dır. E variantına uyğun gəlir. Sonra məsələn başqalarında da başqa şey deyir. Qüvvət 18-dir, qüvvət, 18 qüvvət 16-dır, bu getdi. Bir həddli deyil. Buna uyğun oldu. Standart şəkildə deyil. Standart şəkildə deyil. 3-ə uyğun gəldi. Deməli C variantı da 3-ə uyğun gəldi. C, E variantları. 2-yə A, 1-ə B-dir. 3-ə də C, E variantları. Test haqqında bu qədər. Sağ olun. Digər variantları özünüz sərbəst işləməyə çalışın.